Ağay və könül, Ramin qızının ölümü bütün kollektivimizi, professor müəllim heyətini, tələbələri sarsıdıbdır. Tələbə Lənkəran Dövlət Universitetinə 2000-2021-ci tədris ilində qəbul olunub. 4 semestr, yəni 2 kurs orada təhsil alıb, sonra transferdə iştirak edib. Transferdə iştirakı zamanı bizim Azərbaycan Dövlət Pedagoji Universitetinin Cəlilabad filialına köçürülüb və tələbə il yarımda burada, yəni 3 semestrdə burada təhsil alıbdır. Təhsil aldığı dövrdə də tələbə müntəzəm dərslərdə iştirak edib, heç bir problem olmayıb. Lakin fevral ayının 16-sından sonra universitetlə əlaqəni tamamilə kəsib. Bu barədə onun nənəsinə məlumat verilib, çünki o nənəsinin himayəsində yaşayır. Nənəsi də məlumat verib ki, son dəfə onlarla əlaqəni kəsib, lakin mart ayının 1-də hansısa bir telefonla nənəsinə zəng edib, ondan sonra tamamilə əlaqə kəsilibdir. Həm universitetlə əlaqəsi olmayıb, həm də ki, ailələri ilə əlaqə kəsilib. Bu barədə də biz məlumat lazımı təşkilatlara, aidiyyatı təşkilatlara məlumat vermişik.